Ləm, həyatda həmişə belədir. İnsan dəyər verdikcə dəyərsizləşir. Bu yığan qadınlar görə qədər bədbəxt idilər. Gördünüz ki, biz qarışıq. Həyatda xoşbəxt qadın yoxdur. Qadın sözünün mənası bədbəxt deməkdir. Valla, prosto biz özümüzə bəzənirik, düzənirik. Əfəndi, çox sağ ol. Özümüzə baxırıq, özümüzə təsəlli veririk. Onda 1% kişidir ki, qadını xoşbəxt eləsin və halal olsun o kişilərə. Qalan 50% kişilər qadınları bədbəxt edirlər. Alırlar, soxurlar evə. Yemək pişir, onu elə, bunu elə, dalı da çatmır baxmağa, əliyə qalır. Düşürsən, kəsib olmaq ayıb deyir, heç olmasa qadınlara ehtiyacını ödəyə bilməyəndə sevgi verin, nəvaziş verin, başına bir dənə sığal çəkin, nə bilim, öpün, qucaqlayın, bunu ala bilmirsən, onunla nəvəz elə. Eləsi mədə nə ala bilir, nə bir şey, qaynatasının şotuna yaşayır. Üç dənə oğlan içində çıxıb kişi-kişi danışdı. Qaynatafı şotuna kişi olmasa da, kim olmasa ki.